qurban ol. Qurban. Ana, bilirsən nə var? Hə, yenə saat söhbəti. Nahaq yerə gizlədirsən. Mən elə ölməmişəm. Tax boynu var. Mehman bilsə bizi öldürər. Neçə saat? Hardan almışsan bunu? Bağışlayıblar, xoşuna gəlir. Kim bağışlayıb? Mən bunu almaq istəsəm nə deyər? Bu saat qaytar. Ana, görürsün. Axı, sən niyə ərinə düzünü demirsən? Saatı mən gətirmişəm. Necə olub ki, sənə indiyəcən deməmişəm? Bəs bu nə oyundur? Kimdir oyun oynayan? Yazıq uşaq bilmək istəyir ki, sən ona belə bir şey alarsan ya yox. Sən elə gözəlsən ki, Züleyxa. Sənin yanında bütün ləl cəvahirat sönür. Bağışlayın, deyə sənə səbləşdim. Ancaq başa düşün, hədiyyə ilə adama ləkə yaxırlar. Axı, kim bizim haqqımızda pis fikirdə ola bilər? Mənim anam dönə-dönə deyərdi ki, ağ köynəyə ləkə tez düşür. Mən həmişə alın açıq gəzməliyəm, Züleyxa. Bu xarabada? Axı da yeri gözdə gərsənə.